Rusiya Gürcüstan müharibəsindən 5 il ötür. Müharibədə Gürcüstanın 228 dinç vətəndaşı, 70 hərbiçisi və 14 polisi həlak olub. 8 əsgər itkin düşüb. 150 min insan evini tərk edib. Onlardan 30 mini qaçqın həyatı yaşayır. 8 avqust müharibəsindən indiyədək Rusiya tərəfindən işğal olunan ərazidə vəziyyət dəyişməyib. 8 avqust hadisələri ilə birgə Gürcüstanın başından keçən hər bir müharibəni Marneuldə də yad etdilər. Özün idarə nümayəndələri, müharibə veteranları, həlak olan qəhrəmanların ailə üzvləri də qəhrəmanlar memorialını ziyarət etdilər. Kimi Eldəriyib, mən Təşəşvili dayıb. Mənim oğlum Eldar Manteşəşvili 1993-cü ildə Oçamçiri rayonunda Abxaziya müharibəsində həlak oldu. Ailəm böyük faciə yaşadı. Oğlum onda hələ 21 yaşındaydı. Bugün onu qəhrəman kimi yad etmək çox xoşdur. Övladımla fəxr edirəm. Müharibədən 5 il ötür. Övladımı 5 dəqiqə belə xatırlamadan yaşaya bilmirəm. Fəxr edirəm ki, Gürcüstanın vətənpərvər onu sevən övladları var. Mən qəhrəmanlara Allahdan rəhm diləyirəm. Onların ailələrinə yerli hakimiyyət kimi 300-ləri hədiyə etdik. Yardımları da ötən ilə nisbətən artıb. 30 deyil 60-ları olub. Marneuli televiziyası da təəssüf doğuran bu faktla bağlı müharibə qəhrəmanlarının ailələrinə hüznlə başsağlığı verərək səbir diləyir. Marneulin Rustaveli küçəsində yerləşən privat bankın filialı qarət olunub. Hadisə avqustun 8-də səhər saat təxminən 8-9 radələrində baş verib. İki maskalı şəxs xəzinədarı silahla təhdid edərək seyfi açmağa məcbur ediblər. Hələ ki, maskalların bankdan nə qədər pul apardıqları məlum deyil. Hələ ki, məndə heç bir məlumat yoxdur. Bir onu deyə bilərəm ki, qarətçilər bizim əməkdaşın qollarını kompüterin mouse nəftili ilə bağlayıblar. Xəzinədən nə qədər pul götürüldüyünü hələ bilmirik. Səhər gəldim, qapını açanda gördüm ki, Aynur qolları bağlı ağlayır. Mahana xala buradayam deyə məni çağırdı. Qolunu açdım, sonra da su verdim, qız özünə gəldi. Məsələ üzrə Marneuli prokuraturası istintaq aparır. Baş prokurorun məlumatına görə, qarət etmə ittihamı ilə Cinayət Məcəlləsinin 179-cu maddəsinə əsasən iş açılıb. Təqsirləndirilən şəxslərin cinayət etmələri təsdiqlənərsə, onları 3-dən 9 ilədək azadlıqdan məhrum olma təhlükəsi gözləyir. Qocayevlər ailəsi Qızılacılı kəndində yaşayır. Onların ailə durumu çox ağır vəziyyətdədir. İyul ayının 26-da Marneuli televiziyası Qocayevlər ailəsinin problemlərini işıqlandırmışdı. Ailənin 3 övladı əqli və fiziki çatışmamazlıqdan əziyyət çəkir. Bunların vəziyyəti lap ağır vəziyyətdə bala. Bunu bütün Qızılacılının hamısı bilir. Onu lap o böyüklər də bilir ki, bu ailə əncəridir. Yenə bu elə o harabə ilə bazarda haraba sürür. Gündən əlim 5 lari qazanır, 3 lari qazanır, çörək pulu gətirir uşağına. Qazı ayrı bunun vəziyyəti, yaşayışı yaxşı döyə bala. Nə qazı yoxdur, bax Allaha and olsun ki, sərəfan yığırıq, qarovqa yığıram, bax mənim özüm. Hər şeyi yığıram, meşo ilə gətirirəm, verirəm, peçi qalır üstə xorək pişir, iyisi onun içinə tökür. Yazıq deyilmi, bu alə onu həncər yitsin. Xəstə də balaları var. İki təmiz invalid balaları var o durana, göz qabağındadır. Gürcüstan Azərbaycanlı Əlillər Asosiasiyası bugün bayram sovqatı ilə Qocayevlər ailəsini ziyarət etdi. Həmçinin asosiasiya rəhbəri Rövşən Əliyev yerli hakimiyyətin indiyədək bu ailəyə yardım göstərməməsindən şikayətləndi. Qızılhacılı kənd müvəkkili Nürəddin İsmailovla söhbətimizdə o da bildirdi ki, Qocayevlər ailəsinin durumu ilə bağlı bir dəfə yerli hakimiyyətə müraciət etsə də yox cavabı alıb. Hal-hazırda ikinci müraciətin cavabını gözləyir. İnternet saytından izlədik, baxdıq ki, Elman Qocayevin ailəsini gördük, pis vəziyyətdə 3 dənə əlil soydaşımız var. Bu günləri nəzərə aldıq, müqəddəs 11 ayın Sultanı Ramazan bayramı münasibətindən onun ailəsində bayram sovqatı gətdik və ziyarətə gəldik. Evini də gördük, evində nə ocaq var, nə qaz var, nə
qırşasından damır. Polları çürüyüb. Binanın qabaq hissəsi uçub. Biz də imkan daxilində Gürcüstan Azərbaycanlıların Əlillər Assosiasiyası olaraq əlimizdən gələni əsirgəməyəcəyik. Bu Marinol rayonu Qanqabəlisi, Sakrabolisi, parlamentin deputatı, meri, bunlar haraya baxır? Niyə bu əlillərə, bu kasıb ailələrə dəstək olmur? Eynin remontuna da, qazına da çəkilməsinə yaxından dəstək olacaq. Razıyı oğlu sağ olsun, sesəvətimizin canı sağ olsun. Yardım getdilər. Kömək göstərənlərə təşəkkür edirəm hamısına. Qocayevlər ailəsinin üzvləri hər gün durumlarının yaxşılaşacağı ümidi ilə kiminsə onlara yardım göstərəcəyini gözləyirlər.